Üniti içi A variantı neçinci sual dedin? Üçüncü sual. Neyse, bakalım üçüncü sual. Üçüncü sırada burada child, uşak yazmışım. Child, uşak. Everybody'den sonra isim gelmez. Yani everybody child olmaz. Herkes uşak olmaz. Sonra boz'dan sonra ne isim gelir? James'in. Uşak yok, ne olardı? Uşaklar olardı. Sonra içinden every variantları kalır. İkinci tarafta ise burada bakıyorum. Create gaddarlık. Burada gaddarlık da isim daha. Aha, gaddarlık da isim ise onda anything'den, something'den sonra ne işlenmez? İsim işlenmez. Doğru cevap ne kalacak burada? B variantı. Every Burada en göre kaldım hemen. her uşak Sonlarını hatırlayabilirim. manası ne var ama her uşak korunmalıdır. İstenilen gaddarlıkta. Orada emri ne çevirmişik? İstenilen manası demiş. Her uşak istenilen gaddarlıktan ne inemeli? Korunmalıdır. Mən orada yani en iyi təsdiq edə bilən də mənim olurdu. İstənilən olurdu. Həmin şeydir də yani. Növbəti. Deyil. Ay yazmışsın desin çatma. İki var idi ha burada ha. A variantı iki. İki, dört, beş. İkinci var. İkinci de article söhbət. Ama article keçməsə də, article qəbul düşməsə belə magistrdə. Ama burada varsa, bir de bu sorular varsa burada asan bir şeydir. Burada job sözü görsen ne diye? Sayılan isimdir daha. Sayılan isim ise bunun davada ne işlenmelidir? En azı e artıklı işlenmelidir. Düz mü? Boşluk götürebilirim mi? Yok. Boşluk olmaz. En azı e job ya da z job diyorum. İkinci tarafta da burada money yazmışam. Money nece isimdir? Sayılmayan isimdir. Sayılmayan isim ise onun karşısında e yazmaram. E yazmaram. Sonra cevap hazırdır. A variantı. Burada a part time job, job sayılan isimdir de yarım günlük iş ve get money pul elde etme. Deyir ki, ben şanslıyam sahip olduğum için, neye sahip olduğum yarım günlük işe sahip olduğum için ve pul kazanabildiğim için şanslıyam. Sonra 2 getdi, 3 getdi, sonra gəlinə 4-cü. 4-cü də burada zen var. Bak zen var. Zen ne yaradır? Müqayisə dərəcəsi yaradır. Zen ne yaradır? Müqayisə dərəcəsi yaradır. Ve müqayisə dərəcəsi yarattığı için. Stressful adi dərəcədir. Stressful adi dərəcədir. Stressful adi dərəcədir. Bunları sildim. Bunlar hamısı nədir? Getdilər. Bunlar getdilər. Qaldı S ilə Y variantı. Mən burada, bak burada, bu boşluğa da stressful yazsam, bəs e yazıram ondan sonra ne işlenir? Artikel varsa ne işlenir burada? İsim işlenir. Stressful bəs nə? Həyəcanlı bir nə? Burada nəsə olar, isim olar. İsim yoxdur. Zaman doğru cevabını yaz, C variantı. Our life is stressful. Nobody is. Son günlerde hayatımız streslidir. It is de. Bu daha da stresli olacak. Daha da streslidir. Neden? Yani evveller olduğundan. Yani evvel olduğundan daha da streslidir. Yaxşı. Növbəti suala baxaq. 4, 6 dedim. Gəldi 6-cı suala baxaq. 6-cı sualda the schools, məktəblər should develop, gərək inkişaf etdirsinlər. Neyi? Uşaqların skills, bacarıqlarını, boşluq işlənəcək burada. Və hazırlasın kimi onları ne üçün hazırlasın? Adult for adult life. Gelecek yani for adult life yani yetkin hayat için yani büyük yani yetkin hayat için hazırlasın. Burada prepare them for ne onları hazırlasın yetkin hayat için. Bu da inkişaf ettirirsin. Uşağların bacarıları burada hiç boşluğu olacak. Sonra. Altıdan sonra nesi var? Varsa olmaz. C variantında var. Burada kurtardı. A variantı sual kalmadı ki. Tamam o zaman Nədir? geldi işte. Develop ümumiyyətlə söz oyunu işte, inən işləməli deyil. Yok. O burada işlemiyor. Neyse inkişaf ettirmek hepsine işlemiyor. Develop Ya something. ümumiyyətlə söz oyunu işləmir də bu söz.
Ya birbaşa şey gelirse, birbaşa şey gelirse, birbaşa neyse inkişaf ettirmeye gelirseniz boşluğu. Ama başka söz önlerine ben işlenmeyle işlenebilir. Develop in'den işlenebilir. Develop into olabilir in için. Farklı versiyonlar, farklı manalar da işlenir. Yaxşı. Ama burada için neyse inkişaf ettirmeyden söhbət gelirse sadece boşluğu. Mesela develop something, neyse inkişaf ettirmeyi. O develop in diye, develop into şeyler de farklı manalarda işlenir. Farklı anlaştırılır. Başka soru var. Değil ya. Burada bu A varyantıydı daha. A varyantında kimse sualı var. Yaxşı. Bunda çizse B varyantı. B varyantı için ne sual var? Ne oldu? Birdenbire dayandı. B'de set çizildi. Ha. Tamam, B'de set çizildi. Bak. Aha, B variantı seçildi bak. Seçildiğinizde bir de bravo. Biraz çizildim. Ben gözün yazmayayım. B variantı seçildi. Bize sen gözün yazmayı koy bunu tarım. B variantı seçiz. Seçizinde sual da değişim. Konvensiya ilan etti. Hansı uyguları ilan etti? Ya işte burada bakıyorum kümesi fiil. Sonra konvensiya müptadem. Proclaim'de ilan etti haberim. Neyin sualı? Tamamlığı sualı. Konvensiya hansı uyguları ilan etti? Bir düz. İkinci de how much rights you, how many rights vardı? Neçeden uygulu? Neçe hukuk? How much you, how many rights vardı? Bu yanlıştı. Sonra yine üçüncüye bakıyorum ki yine kümesi fiilim var. Sonra müptadem var. Sonra da proclaim'de ilan etme esas fiilim var. Değişik konvensiya neçe tane hüququ ilan etti? Bu da olabilir. Neçe hüququ ilan etti? Sonra dördüncüye bakıyorum. Yine kümesi fiilim. Sonra müftadem. Sonra da nerede? Esas fiilim var. Derim konvensiya uşaqların hüquqlarını ilan etti mi? Bu da olabilir. Dördüncüye ise what rights sual sözümdü. Arada neyim yoktu? Kümesi fiilim yoktu. Bu yanlıştı. Doğru cevap 1, 3, 4. Tamamlığa verilmiş suallardı. Yani kömeksi miktarı sonra esas bir işlem verdi aslında. Maç. Ümumiyyətlə biz bunları keçəcəyik də sual bölümlərinə. Elbette. Yani sualdı, söz önlüdü, diğerlerde hamısını keçəcəyik. Bir hamısını izah edeceğim. İnşallah. Elbette sual verir. C variantında 8. C variantı da seçeceğiz. Tamam, C variantı. Bir dakika. B'de kaldı sual. Yok. C'de 2 var. C'de 2 var. Bir bakalım. Məlim, B'de 9'a bakabilirsiniz, bir tane 5'inciye. Ha, 5'indi. Expense harcı demeydi. Fide o da yani hak demeydi. Ya da o da harcı için gelir. Fide. Yani bilet hakkı, nemin. 10 milyonum Sinonim diye bu antonim değil ki. Yani bu da harcı, bu da harcı da. Sinonim gibi. Sen de antonim soruşur. bildim. Tamam, geldiğin nöbeti S variantında 2 dedi. Desen 2 var S'de. S'de 2 ha. Şimdi Ben onu B'de değildim. ha. Tamam onda. B'de demiştim almayı yok. C'de Ya C'de yoktu onda. C'de kimin ne sualı var? Bilen değil. Yazmayın zaten. Ben söyleyeyim. Karıştıracağım. Unit 2'de C variantı kimin ne? Abi şimdi ses. İkinci test mi? Tamam. Burada 10 years time. De 10 illik vakit. Yani burada 10 deyirəmsə, ondan sonra iller ne inirəm? Cəmləyirəm. Sonra da neyinə apostrof koyuyorum. 10 illik vakit. Burada problem yoktu. İkinci de 100 ne demeydi? Bir tane 100 demeydi. Yazda yazsa, bence quantifier içinde dedim ki 100, 100'e beraberdi. Bir tane 100 demeydi. Burada 100'in. Yani ismi aidiyyatı yoktu. 100 tane sülhsevər nə? Ölkə. 100 tane sülhsevər ölkə. Bakıram.
miqdar sayı var. 100 dənə burada da kontrisi cəmləşir. Burada da sıxıntı yoxdur. Amma bəzən tələbə düşür ki, amma əlim, burada kontrisi cəmləşir. Orada N-in nə işi var? Orada ki, N kontrisi aidiyyəti yoxdur. 100-ə bərabər. N 1 dənə 100 deməkdir. Üçüncü də burada dünyanın əhalisi deyəm, word sözünü artiklesiz vermirlər. Z word verirlər. Yəni, word sözünü artiklesiz vermirlər. Z word. Çünki ümumi addır, ümumi addır. Yəni, yer kürəsindəki ümumi coğrafiya verilmiş addır. Z word deyirlər. Yəni, word demirlər. Z word population olardı. Bu yanlışdır. Dörddə də üç deyirəmsə, üç dənə deyirəmsə, onu günü neyi yerdim, cəmləyərdim. 3 days, sonra da apostrof qoyardım. 3 days form, 3 günlük form. Neyse, cevap 1 veç. Sonra neçəyə baxaq? 8. 8, tamam. 6 var deyəsən, 6-ya baxaq. Peygə. Bu 6-dır görəsən. 4, 5, bu da 6, ha. Aha. Demək, söz önlüyünə bağlıdır. Üçünə də uyğun gələcək bir variant seçməliyik. Amma belə deyim də, əslində, heç vaxt deyil, yəni bildiyinizdən tutsanız, cavabı tapa bilərsiniz. Məsələn, try to find time. Məsələn, ən rahat biləcəyiniz variant nədir burada? Communicate feilidir. Communicate bayaqları dedik ki, nə idi? Əlaqə qurmaq deməkdir. Kim ilə əlaqə qurmaqdır? Try to find time. Deyil, çalış ilə vaxt tap günən, communicate with your friends, dostların ilə əlaqə qurmağa nə ilə vaxt tap günən, dostların ilə əlaqə qurmaq üçün vaxt tapmağa çalış. Yaxşı, onda burada mən nə olacaq, communicating with your friends olacaq. Gəldik sonra üçüncüyə baxaq, rahat variantlarına bilsək. Deyir ki, uşaqlar disabilities nə gedir, yəni disability, yəni əlil gedir, disable əlil gedir, disability, yəni əngəlli uşaqlar, əngəlli. Zaten özün deyirsən ki, neyinə mə? Necə uşaq? Əngəlli uşaqlar, yəni əngəlli uşaqlar. Onda nə olacaq? İlid, əngəlli deyirsən, viz olacaq. Children with disabilities, əngəlli uşaqlar. Must live in better conditions, yaşamalıdırlar, nə ilə yaşamalıdırlar, nə ilə yaşamalıdırlar. Ən harda yaşamaq, daha sonra ən yaxşı vəziyyətlərdə, ən yaxşı hallarda, ən yaxşı şəraitdə yaşamalıdırlar. Və əngəlli uşaqlar ən yaxşı şəraitdə yaşamalıdırlar. Burada da biz gəldik nəhayət birinci cümləyə. To be obsessed with nə işlənir? To be obsessed with nəyəsə ilişib qalmaq deməkdir. Nəyəsə ilişib qalmaq. Ya da fikrə getmək, fikrə getmək. Nəyəsə ilişib qalmaq, hansısa bir fikrə ilişib qalmaq ya da fikrə getmək anlamında işlənir. Ya da fikrə qapılmaq anlamında nədir işlənir? Deyə, alim obsessed with, is obsessed with, deyə, fikrə qapılmışdır. Nə fikrə, idea bir fikrə qapılmışdır. Nə fikir, nə create a new machine, yeni maşın düzəltmək fikrinə nə eləmişdir? Qapılmışdır, yəni fikrə getmişdir. Üçünə də yön gələcəyiniz var, nə olacaq biz? Yaxşı, növbət sual baxaq. Neçə? 6-dan sonra. Neçə? 8. 8, tamam. 8-də baxaq. 8-dən yenə sual cümləsidir. Biraz kisirdim, tam görək. Bayaq ki, şeylər... Mən də alıqdırım deməlim ki, sual cümləsidir. Mən sualdım. Yenə burada ben nəyin sualdı? Zəfliyin sualdı. Ben zəfliyin sualdı. Zəfliyin sualıdır. Vay, yenə zəfliyin sualdı. Ben zəfliyin sualdı. Yaxşı, digər cümlə üzərində sual verirkən, sual sözündən sonra nə işlənirdi? Köməkçi feil. O zaman 5-ci də burada köməkçi feil işlənməyib. Həmsin burada 2-ci də nə işlənməyib? Köməkçi feil işlənməyib. Bu yanlışdır. Qalanlarına bir dənə diqqətlə baxsa, qalanlarında hamısı doğrudur. Qalanların hamısı doğrudur. Baxın. Digərlərində baxın, nə işlərin? Baxın. Burada did köməkçi feiliyim. Sonra mübtədəm. Sonra da adopt əsas feiliyim. Sonra burada baxıram, sizə yenə köməkçi feiliyim. Convention mübtədəm. Burada da adopted nədir? Əsas feiliyim işlənir.
Eyni zamanda D variantında da yine kömək sifiri müddadəm, sonra da ədəfinə də əsas vermişdən. O zaman heç bir sıxıntı yoxdur. Cavab 1-dir, 3-dür, 1-dən ədəb 4-dür. Aydındır. Oğlum, oğlum, aydındır. Çox sağ olun. Görün növbəti. Hansı variantı? S-dir, hə? S-də var, qaldı sual. 6-ya baxdım mı? Yoxdur, deyilsin. Baxdım da deyilsin 6-ya. 6-ya baxdım. Keçək D variantında. D variantında kimin nə sualı var? İkinci sual. İkinci sual, tamam. İkinci sualda birincisi, bir iki variantı çıxa bilərsin. Nə variantlar çıxa bilərsin? Məsələn, burada idman klubları demir. İdman klubları. Cəmsimdir də. Onda orada E işlədmərim. E klaps olmaz da. Cəmsim olduğu üçün. Sonra ikinci səhətdə burada people, insanlar cəmsimizdə yenə onun qabağında E yazmıram. Bu da getdi. Sonra belə deyim də, burada government isimdir. Bunun qabağında ən azı E ya da Z işlənməlidir. O zaman E variantı heç bir şey işlənməyir deyə yanlışdır. Tək isimdir özlə. O zaman nə variantı qalır? Ya B-dir, ya da nədir? D variantlarından biridir. Və burada da hükümət sözü, hükümət sözü. Fikir versən, əgər böyük hərflə yazılırsa, onda müəyyən bir hökumətdən söhbət gedir. Və əgər kiçik hərflə yazılırsa, onda qeyri-müəyyənlikdən söhbət gedəcək. Yəni orada kiçik hərflə olsa, e-government deyə bilərdim, hər hansısa bir hökumət. Amma böyük hərflə yazılıbsa hükümət sözünü, onun qabağında müxtəlif müəyyənliyi olduğu üçün Z işlənməlidir. Z government olacaq. Deyəcək hökumət, yəni müəyyən bir hökumətdən söhbət. Yaratmalıdır. Nə yaratmalı? İdman klubları yaratmalıdır. Yəni müəyyən bir idman klubuna söhbət getmir. Yəni ümumi danış, idman klubu yaratmalıdır. Kim üçün? Gənc insanlar üçün. Burada da həmin müəyyən bir gənc insanla danışmır, ümumi danışır. Gənc insanlar üçün idman klubları yaratmalıdır. Cavab olacaq B variantı. Aydın deyək. Bir də bir şey deyim. Yəni bu artikl söhbəti sizə düşünür. Yəni magistra düşünür. Yaxşı, D-də 6-cı suala baxaq. Hə, 6-cı sual sözünü ilə bağlıdır. Təbii ki, burada əzbər bilməli olduq bir neçə sözünü var. Məsələn, interfere müdaxilə etmək, vizidə işlənəcək. Interfere indi ola bilir. Viz də ola bilir burada, amma ikinciyə görə mən nə götürəcəm? Viz götürəcəm. Deyir, insanlar xoşlamırlar müdaxilə etsinlər, müdaxilə olunmasını, şəxsi həyatlarına müdaxilə olunmasını xoşlamırlar. İnterfiyə viz olsun. Və ya da ikinci cümlənin rahatlığına tapa biləriz. Uşaqlar mustn't be treated. Uşaqlara davranılmamalıdır. Necə davranılmalıdır? Qəddarlıq ilə davranılmamalıdır. Orada da viz olacaq, viz. Yəni, ikisi də öncəyəcə ibarətimiz bizdir. Yəni, sən interfiyə bizim işlənməyin əvvəlcən bilməliydin. Burada amma ikincidən tuta bilərdin ki, uşaqlara davranılmamalıdır. Nə ilə? Qəddarlıq ilə biz olacaq. Sonra növbəti. Başqa. Var sual. Hə, varsa sual verin. Var. Yoxsa onda dayandırmadım. Yoxdur. Neyse, videonu dayandırmadım.